Xeyirli akşamlar, akşamınız xeyir. Mənim əzizlərim, mənim soydaşlarım. Xəbəriniz oldu. Daha doğrusu, Azərbaycan Respublikasının Rusiyadakı səfiri Polad Bülbüloğlu 2 gün bundan əvvəl dünyada koronavirus olduğundan və Azərbaycan vətəndaşlarının da Rusiya-Azərbaycan sərhədində, Dağıstanda qalıb əziyyət çəkdiklərindən xəbər tutmuş oldu. Və bizə bir bəyanat verdi ki, ay mənim millətim, xəbəriniz varmı, belə bir hadisə varmış, siz sərhəddə tərəf getməyin, oturun yerinizdə, sərhəd açılanda biz sizə xəbər verəcəyik. Allah razı olsun. Axır ki, Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu da bu hadisələrdən xəbər tutmuş oldu. Ancaq bu müddət içərisində, son bir ay içərisində bu sərhəddə Dağıstan sərhəddində əziyyət çəkən yüzlərlə Azərbaycanlı olduğunu biz şahidi olduq. Bu Azərbaycanların, vətənə dönmək istəyən Azərbaycanlıların isə bir qismi orada Çayka deyilən bir pansionata yerləşdirildi. Bugünə qədər isə 70 nəfər, 70-80 nəfər Azərbaycanlı sərhəddə yaxın bir yerdə, bildiyim qədərilə Məhərrəmkənd kəndində olan məsciddə bir-birinin yanında yerdə yatmaqda davam edirlər. Yəni, Polad Bülbüloğlunun bizə verdiyi ağıl, bizə verdiyi nəsiyyət, bizə verdiyi tövsiyələr burada bir işə yaramır. Yəni, Azərbaycan Respublikasının Rusiyada səfiri olaraq Polad Bülbüloğlunun öz birbaşa vəzifə borçlarını yerinə yetirməsinə, başlamasına ehtiyac var. Ancaq bu günə qədər təəssüf olsun ki, başlamayıb. Orada o 130 nəfərin Çayka pansionatına yerləşdirilməsinin səbəbkarı isə Allah ondan razı olsun, Dərbənd şəhərində yaşayan bir Azərbaycanlımızdır, bir Türk balasıdır, mömin bir insandır, öz inisiyativi ilə hərəkətə keçibdir insanları kömək eləmək üçün, bildiyim qədərinə səfiriyə çoxlu zənglər eləyib, axır bunları bir şəkildə hərəkətə keçirdib, orada pansionatı alıblar, onları yerləşdiriblər. Ancaq problem sonuna qədər həll olunmubdur, bir günə qədər orada bir məsciddən içində yerdə yatan 70 nəfərə qədər soydaşımız vardır ki, Allah qorusun, bunların birisində xəstəlik olsa, bunlar hamısı xəstə olacaqdır. Ailələrinə, övladların, ata-anaların yanına gedib çıxa bilməyəcəkdir. Bəlkə bütün bunlar Polad Bülbüloğlu üçün vacib bir şey deyildir. Bunlar kimdir sonunda? Pomidor satandır, kartoşka satandır, haradasa fəhlə işləyəndir. Bunlar bəlkə Polad Bülbüloğlu üçün insan sayılmaz. Amma əslində baxarsan, sabah müharibə olarsa, cəbhəyə gedəcək insanlar bizim orada olan gənclərimizdir ya da orada olan vətəndaşlarımızın oğulları, övladlarıdır. Polad Bülbüloğlu deyildir. Mən əslində Polad Bülbüloğlu yerinə olsaydım, özündən başqa 26 nəfər səfirlikdə işçisi vardır. Müşavirlər, ataşilər, katiblər, nə qədər istəyirsən. Çoxdan bunların 2 nəfərini göndərərdim o Dağıstandakı Azərbaycan-Rusiya sərhəddinə. Orada dövlət orqanlarına yerindəcə əlaqə yaradardım. Bu insanları sivil şəkildə yerləşdirərdim. Və onların orada karantin qurtarana qədər normal həyat şəraitini təmin edərdim. Əgər mən səfir olsaydım. Təəssüflər olsun ki, mən səfir deyiləm. Səfir bugünkü gün həyatını mahnı oxumaqla keçirmiş, tusovqalarda keçirmiş, yemək içməkdə keçirmiş Polad Bülbüloğludur. İndi, amma siz özünüzə təsəvvür edin ki, İsveçin 2 dənə vətəndaşı bu şəraitdə hər hansı sərhəddin o bir üzündə qalıbdır, hansısa sarayda və yaxud məsciddə və yaxud bir dənə bir həyat şəraiti üçün uyğun olmayan bir yerdə qalıbdır, orada yatır. İsveç hökuməti nə eləyərdi? Hollanda hökuməti nə eləyərdi? İspaniya hökuməti nə eləyərdi? Öz MÇ-sindən bir dənə təyyarə yollayardı, bu insanları Maxaçqalada doldurardı o samolyotun içinə, aparardı ölkəsinə və orada gərəkən olan tədbirləri görərdi, bunları qoşqalama yerləşdirərdi, digər yerlərə mi yerləşdirərdi, artıq başqa prosedurlardır. Bunu nə dövlət eləmədi, nə dövlətin Rusiyada olan və maaş alan səfirliyi və səfiri etmədi. Amma Polad Bülbüloğlu bəyanat verərkən, mütləq Prezident İlham Əliyevin portretinin qarşısında bəyanat verməyi tərcih elədi ki, bu da onun Prezident İlham Əliyevə olan sevgisini göstərir. Yoldaş səfir, siz Prezident İlham Əliyevə bu qədər sevginiz varsa, onda bir sosial şəbəkəyə də baxın,
YouTube'da Azerbaycan Dağıstan sərhədində olan Azerbaycanlıların YouTube'a çektikleri roliklere bakın ve orada prezidente ne kadar söydürdüğünüzü, onların söylediğini değil, sizin söylediğinizi öz gözlerinizden görürsünüz. Siz hürmet ettiğiniz bir prezidente, sevdiğiniz bir prezidente söyledirme hakkınız yoktur. Hiç olmazsa bu işin mənəvi tarafına bakın ve ders çıkardı. Normal bir ölkənin, normal bir səfiri, normal bir səfiri bu hallarda ne etməlidir? Polat Bilbao 15 yıldır o səfirlik kürsüsündə Fiksiravanın maaşı 5000 dolardır. Bundan əlavə cürbəcür programlar var, cürbəcür neler var, neler var. Adamın orta maaşı 7-8 bin dolara çıxır. Özündən başqa 25 nəfər səfirlikdə işçi vardır. Cürbəcür vəzifələrdə, cürbəcür adlar altında. Bunların da ortalama maaşı 4000 dolardır. Bunların evini de dövlət verir. Bunların ayakkabısını da dövlət alır. Bunların kostümü, qastukunu da dövlət alır. Hələ o sürücü maşınları demirəm. Yəni dövlətin büdcəsi hesabına, bu xalqın pulu hesabına işləyən fəaliyyət göstərən bu səfirliyin bu xalqla heç bir əlaqəsi yoxdur. Belə deyil mi? Yoxsa bəlkə varmış mən bilmirəm. İllər boyunca 15 il müddətində spravka satdıqlarını, arayış satdıqlarını hər kəs bilir. Və bu aldıqları maaş da bugün o sərhəddə qalıb, quru yerdə yatan, xalçanın üstündə bir-birinin üstündə yatan, o Azərbaycan heç bir şəraiti olmadan, sanitar şəraiti olmadan o əziyyəti çəkən yerli xalqını, Məhərrəm kənd xalqının, cəmatının, nədir onun adı, Dərbənd cəmatının özləri ağır şəraitdə yaşamasına baxmayaraq, özləri kasıb olmasına baxmayaraq, gətirdilər yemək hesabına yaşayan bu oğlanlar Azərbaycanda çörək tapmayaraq, Rusiyaya gəlib burada 3 aylıq, 6 aylıq işləyib balası üçün çörək aparmaq istəyərkən bu hala gəlib düşüblər. Niyə bunlar Azərbaycanda çörək tapmadılar? Çünki bunların balasının boğazından kəsilən pulla Polat Bülbüloğlu və başında oturan orada 25 nəfər ayda 4000-5000 dollar maaş almalıdır. Ondan ötəri. Belə olan halda mən Polat Bülbüloğlu'nun yerinə olsaydım, həyatımda bir dəfə mərdlik göstərərdim, həyatımda bir dəfə qeyrət göstərərdim. Çıxardım, derdim ki, ey Rusiya Azərbaycanlıları, bu ölkədə mənim 1 milyon vətəndaşım yaşayır, Azərbaycan vətəndaşı. Bunun kimisi 3 aylıq, kimisi 6 aylıq, kimisi 1 illik müfəqqəti qeydiyyatlə yaşayırlar. Və qısa müddətdə satıcı işləyərək, hambal işləyərək 5-10 manat qazanıb ailəsinə aparmaq üçün gəlmişdirə bura. Mən sizi bilirəm, sizin burada həyatınıza, sizin burada gözaranınıza mən cavab deyəm. Mən 3 aylıq maaşımdan etiraz edirəm. Bütün səfirlik 3 aylıq maaşından etiraz edir. 1 aylıq maaşını 105 bin dollar eləyər. 3 aylıq maaşı 315 bin dollar eləyər. Bu da 25-30 milyon rubl edər. Və bir iştab yaradıram. Rusiyada bugün olan, o evindən çıxarılmaq üzrə olan, evində bir parça çörəyi olmayan, xəstə uşağına dərman ala bilməyən, xəstəxanada olanın yanına gedə bilməyən, digər zülümlər içərisində olan 1 milyonluq Azərbaycanlı vətəndaşını, Rusiyadakını biz lazım olan köməyi edəcəyik. Bu da bizim nömrələrimiz. Buyurun, zəng edin, ştabımız budur. Biz yerlərdə iş yaparacağız. Hər kəsi bu dardan, bu bəladan, bu qara gündə çıxardacağız. Polat Bülbüloğlu, bunu eləməyə qeyrətin çatarmı? Ya bunu edəcəksən, etmək də borcundur. Mənəvi borcu deyil, hüquqi borcundur. Ondan sonra mənəvi borcundur. 15 ildir bu dövlət, bu xalq sənə ayda 5000 dollar maaş verir. Premiyasından o birisinə 7000 dollar maaş verir. Yanındakılar da orada nə işlə məşğul olduqları bu günə qədər elmə bəlli deyil, ayda ortalama 4000 dollar maaş alırlar. Çıxın deyin ki, 3 aylıq maaşımızı biz bu xalqa veririk. Deyə bilərsiniz mi? Polat Bülbüloğlu, ya bunu edəcəksiniz? Artıq qatarın astronomiyaya yaxınlaşır. Ömür gün keçib. Tarixdə necə qalacaq Polat Bülbüloğlu? Dololay oxuyan Polat Bülbüloğlu və yaxud arayış satan, spravka satan Polat Bülbüloğlu. Kimi qalacaqsınız? Əgər tarixdə belə qalmaq istəmirsinizsə, zəhmət çəkin, borcunuz olan vəzifəni yerinə yetirin.
Tek Polat Bülbüloğlu ile bitmir. Dedim ya, bunun hukuki vazifesidir, bunun borcudur. Ölçeden kenarda yaşayan devlet, ölçe vatandaşların çetin vaziyete düştüğünde onları bir çetin vaziyetten çıkartmak, gerekirse bir nefer için de Azerbaycan'dan teyare çağırmak Azerbaycan sefirinin borcudur. Ama edeceğim mi, etmeyeceğim mi? Belki bundan sonra bakacağız. Bunun artık benim sefirliğe ve Polat Bülbüloğlu'na diyeceğim başka bir sözüm yoktur. Nöbeti sözüm ise sizin, siz Azerbaycanlıların iller boyunca fəxrettiniz, gururla Vahid Ələkbərov Azerbaycanlıdır dediniz. Hadi deyirdim yazmayın, demeyin. Bunlarda Azerbaycanın sifəti yoxdur. Bunlarda Azerbaycanın qanı yoxdur. Bunlarda Azerbaycanın mənliyi, qeyrəti yoxdur. Yəni fəxr edirdiniz, yazırdınız. Hayatım. Araz Ağalarov Azerbaycanlıymış, bizim fəxrimizdir. İskender Xəlilov Azerbaycanlıymış. Mənim fəxrim bizim o şəhərin bazarında pomidor satan Azerbaycanlıdır. Çünki vicdanınla, namusunla orada zəhmət çəkir, o yeşik daşıyır, hamballıq eləyir, övladını halal parasından saxlayır. Biraz artıq çörəyi olsa da heç əsirgəməz, qonşusuna da verər. Amma sizin bu fəxriniz olan, sizin idolunuz olan bu Ələkbərovlar, Ağalarovlar, İskender Xəlilovlar və bunlardan da qədər pulu olan, bir çox adı, amma adı gizli saxlanılan, özünü heç kimi göstərməyən, o gizli həyat keçirən bir çox milyonerlər bugün qarınları toxdu, oturublar villalarında. Amma Rusiyada yüz minlərcə insanımızın bugün həqiqətən acı bir halda olduğundan, həqiqətən ağır bir vəziyyətdə olduğundan, amma çoxlarının, əksəriyyətinin deməyə belə, birisinə müraciət etməyə belə utandığından, çünki insanlarda bunlarda qeyrət var, bunlarda utanmaq hissi var, zənginlərdən fərqli olaraq. Xəbərləri ola-ola, heç tükləri də ürpəşmir. Mən bilmirəm, qardaş. Bu Vahid Ələkbərov, bizim sizin fəxr elədiyiniz, mən onlarla heç vaxt fəxr eləməmişim. Bu 25 milyard, 30 milyard, görünəm aparacaq bunu. Vahid müəllim, görünəm aparacaqsan, vaxt sənə də vaxtın çatıb. 70-ə yaxınlaşmışsan. Bu dünya onsuz da kimin nə qədər yaşayacağı bəlli deyil, doğrudur. Amma bu dünya sonsuz deyil. Bax, villalarınız var, yaxtalarınız var, milyardlarınız var, xüsus əməliyyatlarınız var. Villanda bugün rahatlıqla yaşaya bilmirsən. Yaxtanda gezə bilmirsən. Təyyarənə uçub gedəsi yer yox, heç yerə qəbul eləmirlər. Bahal maşında gezə bilmirsən. Nə aparasın bu dünyada? Amma aclar var, aclar. Toxun aclar nə xəbəri? Aclar var. Bir həftə içərisində Vahid Ələkbərov 1 milyard yarım ziyan edib. Bir də görürsən, bircə tərsinə fırlanır, bir həftə içərisində Lukoil'in aksiyaları, Vahid Ələkbərov sastaynası 1 milyard yarım artıb. Bu pullar gəlib gedər. Bu milyarddan bircə milyon versən bu millətə. Araz Ağalarov. Bir neçə il bundan qabaq bütün dünyanın hər yerini uzun qılçaq qızları yığıb gətirmişdi. Moskvada bunları oynatmağa 1 milyon dollar xərcdədi. Oğlun hər ilində təzə əyləncə tapıbdı. Gedir Bakıda Jara festivalı keçirdi. Bir dənə erməni qızını gətirib orada oxudur. 1 milyon dollar da ora xərcləyir. Qardaş, pullar sizindir. Siz bilərsiniz, hara siz xərcləyir. Amma İskender Xəlilov nə işlərə məşğul olduğunu bilmirəm. O tamam köhnə adamdır. Amma o da bunların birisi. Xərcləyir pullarınız nə qədər siz? Biz bir şey deyə bilmərik. Amma sizin də Polat Bülbüloğlu qədər vəzifə borcunuz olmasa da insanlıq borcunuz var, mənəvi borcunuz var. Siz bu ölkənin övladlarısınız. O torpaqda böyümüşsünüz. Oranın suyunu, çörəyini yemişsiniz. Oranın müəllimləri sizə təhsil verib. Oranın universitetləri sizə diplom verib. Orada kariyer eləyib Rusiyaya göndəriblər sizi. Hər şeyinizə görə ora borçlusunuz. İndi bugün Rusiyada əziyyət çəkən, bir parça çörək tapmayan, övladına bir dənə dərman ala bilməyən o analar, o atalar
size orada təhsil veren, sizi orada müalicə etdirən, sizi orada uşaq bağçasında xidmət edən insanların övladları, nəvələridirlər. Verin mənəvi borcunuzu. Verin. Yoxsa gec olacaq. Sizin əlinizə bir şans düşübdür. Bir söz var ya, qara gündə hər kəs dost düşmən bilinir. Bundan da qara gün olmaz. Buyurun Vahid müəllim. Buyurun Araz müəllim. Çalıb oynamaq qurtardı. Biraz da millətin dərdinə baxın. Biraz da millətə yaxınlaşın. Biraz da bir yetimə əl tutun. Biraz da bir xəstəni müalicə etdirin. Xəstə demişkən, gözünüzün qabağında baxırsınız. Bilmirsinizsə, onsuz da mənim videom sizə çatacaq, çatmasın özüm göndərəcəm. Mübariz Məsimov siz çapda olmasa da bir zəngin bir biznesmen Türkiyədə həbs olunub. Bütün Azərbaycan xalqı ayaqdadır. Onu tanımayan, bilməyən insanlar, qadınlar var, gecələr ağlayırlar. Amma Vahid Ələkbərov tutulsa, Araz Ağalarov tutulsa, İskəndər Xəlilov tutulsa və digər o gizlim yaşayan, kömür yaşayan Azərbaycan milyonlarının birisi sabah tutulsa və ölsə, of deyən belə olmayacaq, sizə Allah rəhmət eləsin deyən belə olmayacaq. Bunu da siz biləsiniz. İstər məni eşidin, istər eşitməyin. Əziz seyircilər, əziz həmvətənlərim, əziz soydaşlarım, təəssüf edərim, təəssüf edirəm, məndə günah yox. Sizə mən çox demişdim, Facebook-da çox yazmışdım. Fəxr etməyin onlarla. Sizin fəxr və qürur simvollarınız Kitayski çıxdı. Bağışlayın məni, gecəniz xeyri qalsın.